Surət Hüseynov öldü mü, ölmədi mi? Xəbər gəldi ki, Surət Hüseynov ölüb. Dedilər, Moskvadan İstanbula uçan təyyarədəymiş. Hava limanına enəndə ürəyi tutub, vəfat edib, deyə məlumat yayıldı. Sonradan Surət Hüseynovun yaxınları ölüm xəbərini təkzib elədilər. Dedilər, vəfat etməyib, komaya düşüb, reanimasiyadadır. Bir sözlə, qalıb yerlə göyün arasında. 64 yaşlı Surət Hüseynov Gəncədə, keçmiş Kiravbatda doğulub. O, Yevlaqda yun zavodunun direktoru olanda qəflətən yunçuluqdan hərbi siyasi oyunçuluğa keçib. Qəflətən polkovnika çevrilib. Sonra ona milli qəhrəman adı veriblər. Korpus komandiri ediblər. Sonra prezident Əbülfəz Elçibəy onu baş nazirin muavini Qarabağ üzrə özünün səlahiyyətli nümayəndəsi təyin edib. Amma bir gün həmin Surət Hüseynov ona bu vəzifələri və fəxri adları vermiş prezidenti devirmək qərarına gəlib. Təbii ki, Rusiyanın verdiyi silahla və Moskvadan gələn əmrlə öz dövlətinə və xalqına silah çevirib. O zaman hakimiyyətin içindəki və çölündəki müxalifətin dəstəyi ilə dövlət çevrilişi baş verib və Surət Hüseynov baş nazir postunu tutub. O, qanuni seçilmiş prezidenti devirməklə ölkənin demokratik inkişafının qarşısını alıb. İndi ölüm xəbəri gələn kimi hamı buna sevinir. Ölümə sevinməzlər, doğru deyil. Ancaq xalqa və dövlətə çox böyük pisliklər etmiş adama xalq öz qınağını belə göstərir. Nə üzünə güldü, nə də dalınca ağlayır. Surət Hüseynovun müharibədə şəhid olmaq ya da həlak olmaq şansı olub, o şansları itirib. Vəfat etmək də nəsib olmadı. Onun üçün ancaq belə deyirlər. Surət Hüseynov öldü. Ancaq hələ yox. Ölümün də xeyirlisi qismətində yoxmuş. Hələ də ölüb dirildiyi deyilir. Görünən budur ki, xalq Surət Hüseynovu bağışlamaq fikrində deyil. Amma Allah onun günahlarını bağışlasın.